Prezident İlham Əliyev Ağdam rayonunun Tağıbəyli kəndinin təməlini qoyub. Ağdam, Füzuli və Xocavənd rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov dövlətimizin başçısına layihə barədə məlumat verdi. Qeyd olunub ki, kəndin layihələndirilən ərazisi 255,31 hektardır. Kəndə 3840 nəfərin köçürülməsi nəzərdə tutulur. Bunun üçün 885 fərdi ev inşa ediləcək. Layihələndirilən ərazi Tağıbəyli və Suma kəndlərinin ərazisindən ibarətdir. Birinci mərhələdə layihələndirilən sahə 78,5 hektardır və bura 108 ailənin köçürülməsi planlaşdırılır. Bu mərhələdə tikiləcək 108 evin 22-si 2 otaqlı, 54-ü 3 otaqlı, 27-si 4 otaqlı, 5-i isə 5 otaqlı olacaq. Bundan başqa kənddə 264 şagird yerlik məktəb binası, 80 yerlik uşaq bağçası, tibb məntəqəsi, klub icma mərkəzi, kitabxana, qonaq evi, ticarət mərkəzi, idman sağlamlıq mərkəzi, məşət xidmət obyekti, sənətkarlıq emalatxanası, kənd meydanı, bayraq meydanı, park, yanğın söndürmə deposu, qazanxana, su anbarı, idman meydançası, 35 kilovoltluq paylayıcı qurğu və bazar kompleksi inşa ediləcək. Kənddə 725 ailə, 3018 nəfər rəsmi qeydiyyatda olub. Əhalinin əsas məşğuliyyəti əkinçilik, üzümçülük, baramaçılıq və heyvandarlıq olub. İşğal dövrünə qədər kənddə məktəb, uşaq bağçası, tibb məntəqəsi, mədəniyyət evi, kitabxana, ərzaq mağazası, maşın traktor parkı, kənd təsərrüfatı məhsullarının anbarı, qoyun ferması və üzüm bağları fəaliyyət göstərib.